Əvvərdədimiz kimi may ayının onunda Dövlət Sosial Müdafiə Fondu tərəfindən Bakı və Sumqayıt şəhərləri eləcə də Abşeron rayonu üzrə may ayının pensiyaları ödənilib. Dövlət Sosial Müdafiə Fondundan bildirilib ki, bölgələr üzrə əmək pensiyaları isə 16 may tarixində ödəniləcək. Ünvanlı sosial yardımların ödəlməsi isə 25 may tarixində nəzərə tutulub. Bir daha bütün pensiya, müavinət və sosial ödənişlər alanların nəzərinə çatdırırıq ki, vaxtı bitmiş bank kartları Avtomatik olaraq 10 il müddətində uzadılmışdır. Yalnız kart itirildikdə, zədələndikdə və ya digər səbəblərdən istifadəyə yaraşsız olduqda, həmçinin vaxtı bitmiş bank kartını xarici ölkədə istifadə etmək istədikdə müvafiq bankın istənilən filialına yaxınlaşaraq yeni kart əldə etmək mümkündür.